Kilise gördüğümüz Kore kasıdı. Çok hündürden asılıb, ben hiç görə bilmem. Hansı hündürlükten, ama bura ümumiyyətlə özü hündür bir yerdir. Və yer kürəsinin fırlanmasını sübut etmək üçün ən sadə vasitələrdən biridir. Mən yəqin ki, bu muzeydə uzun müddət olacağım. Baxaq görə o nə qədər hərəkət edəcək. Qayıdıb gələndə baxaq. Demək olar ki, hal-hazırda elə belə deyək, 1, 2, 3, 4, 5, 6, 7-ci nöqtənin üstündən keçib, sorun görə hardan keçib, baxaq.